Salam, mən biologiya müəlliməci, Günnar müəllim. Bu dərsdə 9-cu bölmədəki ikinci mövzu olan səslər bir-birindən necə fərqlənir mövzusuna tanış olacağıq. Fəaliyyət bölməsində verilirik ki, musiqi dərsinə zil və bəm səsləri haqqında öyrənmisiniz. Bəzi səslər sizi narahat edir, bəziləri xoşumuza gəlir. Bəzi narahat edir, bəziləri xoşumuza gəlir. Bəzən alçaq, bəzən yüksək səslə danışıq. Sizcə bu siz səslər niyə fərqlənir? Bu cür sual verdikdə, yəni ən çox cavab verəcəyimiz də gündəlik fəaliyyətimizdə ola bilər ki, məsələn biz bəzən Çox cür səslə danışıq, bəzən aşağı səslə danışıq. Deməli bizim necə danışmamızdan sual olur. Sonra bundan başqa bilirik ki, ən çox qadınlarda və kişilərdə bu müşahidə edilir. Məsələn, qadınlarda səs tonu daha incə, əksər hallarda kişilərdə isə daha qalın olur. Deməli səslər bildinə tonuna görə də fərqlənir. İndi mövzumuzda bundan daha yaxından tanış olacağıq. Biz fizika fəaliyyət bölməmizdə belə bir sadə misal var ki, rezin çəkib buraxdıqda səsin yaranması baş verir. Səs müxtəlif formalar dəyişənər. Biz onu möhkəm rezinin möhkəm dartdıqda, buraxdıqda, yavaş-yavaş da dartıb da, buraxdıqda fərqli-fərqli səslər yaranır. Biz dərsimizdə bununla daha yaxından tanış olar. Demə dərsimizdə deyək, biz rezini daha çox dartdıqda, onda daha çox enerji vermiş oluq. Bu halda rezinin əkcə tez-tez sərildiklərinin də enerjisi daha çox olur. Onlar daha fəal hərəkət edirlər. Rezin halqanı daha çox dartıb sərbəst buraxdıqda gur səsi çıxdırır. Səslə ötürülən enerji çox olanda həm is səs, cür səs, enerji az olanda isə açıq səs kimi eşidilir. Səsin qurluğuna görədir bu da ki, səsin qurluluğu desibellə ifadə olunur. Qurluq 70 desibeldən çox olduqda insan sağlamlığı üçün zərərlidir. Çünki eşitmə duyğusunu zəiflətməsinə səbəb olur. Buna görə də səslərin qurluq gücsü olduq məkanında uzun müddət qalmaq tövsiyə olunmur. Qurluq yüksənlə ən azlərində işləyən insanlar isə daha çox qulaqlıqlarla istifadə edirlər. Bilirsizmi, belməsinə veririk ki, körpü şaqların ağlama səsi bəzən 120 desibelə qədər çata bilər. Bu isə təyyarənin mühərriçinin səsindən sadəcə 10 desibel azdır. Şəkildə də göstərilib. Deməli, yaş ilə göstəriləndə risk yoxdur, yəni insanın eşitməsinə heç bir risk yoxdur. Sarıda artıq risk qədətdir. Qırmızı ilə göstərilən zərərli səsdir. Tünd qırmızı da olarsa bərpa olunmayan səsdir. Yəni nə deməkdir? Artıq insan eşitmə duyğusunu itirib zaman bərpa olunmur pıçılda səsi, normal danışıq səsimizdə gündəlik həyatımızda istifadə etdiklərimiz heç bir risk yoxdur. Yəni hər gün istifadə edirik. Oyun parkında və insanların çoxlu insanların olan yerlərdə eşidilən səslər isə artıq risk həddindədir. Həmin ərazidə çox qalmaq məsələ görülmür. Sonra zərərli səs məsələdir ki, məsəl pnevmatik drelin səsi, bu zərərli səs artıq insanın eşitmə duyğusuna çox pis təsir göstərər. Təyərin uçuşu səsi isə Yəni, yaxınlığında olduqda elbetde ki ümiyyətlə partikullu men zərər törədir, çünki insan eşitmə duyğusunu hətta itirə bilər. Səs səslərin quruluğu haqqında danışdıq, amma səslərin sadəcə quruluğu deyil, tonlarında da fərqləncə olur. Biz beləki uşaqların, qadınların, kişilərin səs tonlarında da çox fərqlər vardır. Bu fərq səs tellərinin uzunluğundakı fərqlərdan asılıdır. Beləki uşaqların səs telləri qadınların səs tellərinin, qadınların səs tellərinə müvafiq olaraq kişilərin səs tellərindən qısadır. Buna görə də uşaqların səsi daha çox incə tonda olur və bu səslər zil səsləri adlanır. Yetkin kişi səsləri isə daha çox qalın səs tonda olur və buna görə də bəm səsləri adlanır. Sə, Həmçinin simli alətlərdə ifa edərkən simin üzərinə basaq rəqsi əcətdən simin uzunluğunu azaldanda zil səsi, uzunluğunu artırdıqda isə səs yarandır. Elə musiqi addətlərində ifadə etmə edəndə müxtəlif tonların yaranmasıdır buna əsaslanır. Sonra bizim düşürmüz aktiv paylaş bilməncə. Nə üçün uzun müddət qulaqlıqla gür musiqiə qulaq asmaq sağlamlıq üçün zərərlidir? Biz bayaq da dedik ki, yüksək gürlülü səslər insan sağlamlığı üçün zərərlidir. Belə eşitmə doyusunun hətta etməsinə səbəb olur. Düz-düzü müddət qulaqlıqla gür musiqiə qulaq asdı İşitmə görüşün itməsinə yox, daha çox zərər görməsinə səbəb ola bilər. Bunun da səbəbi nə qədər çox musiqi qulaq asırıqsa, o zaman təbii fətdimiz bir o qədər çox rəqsə hərəkət etməyə nail olur. Yəni çoxlu rəqs çəkir. Bu səbəb bizim əlbəttə ki, qulağımız üçün, eşitmə duyğumuz üçün zərərlidir. Oncuredə uzun müddət Getse bax qulaqlıqla gürmə səviyyə qulaq asmaq olmaz. Gürlüğündən başqa səsin tezliyi anlaşdı var ki, səs tonu elə səsin tezliyi ilə əlaqəlidir. Tezlik səs mənbəyinin bir saniyədəki rəqsi hərəkətlərinin sayıdır. Tezliyin vahidi isə herzdir. Tezlik çox olan səslər zil səs, az olan səbəmsə adlanır. Məsələn şəkildə də kamer kamirdom, ton sanda göstərli ki, qolları 1 saniyədə 4 dəfə rəqsi hərəkət edir. Gördüyümüz kimi 1 2 3 4 bu düzəldə tapmaq olar. Bu halda yarma səsin tezliyi 4 Hz-dir. Qolların rəqsərcə hərəkəti 1 saniyədə 2 dəfə təkandığı üçün bu zaman isə 2 Hz olur. Məsələn, 1 saniyədə 3 dəfə rəqsərcə təkandarsa, bu zaman isə tezliyi 3 olur. İnsan qulağı tezlik 20 Hz-dən çox, 20000 Hz-dən az on səsləri eşidir. Bu da insanın ehtimarlı aralığı adlanır. Digər canlılar insanın eşidə bilməyəcək səsləri də eşidə bilər. Məsələn, itlər 65000 Hz tezliyi Ona səsləri, fillər isə 5 Hz tezlik ona səsləri eşidir. Tezlik ilmi mək Hz-dən çox olan səslər, ultrasəsler 20 Hz-dən az olan isə infrasəslerdir. Deməli insanlar ultrasəsləri və infrasəsləri eşidə bilmirlər. Öyləndislərinizi tətbiq edənə baxaq. Dəftərinizdə şəkildəki səsdən daha yüksə tezlikli maq olan səsin yayılməsximini çəkin. Aha. Burada görürük ki 1 2 3 4 5 Deməli, 5 dəfə hava zərrəcikləyə yayılibdi. Acıb bizə deyirsə, daha yüksə təzlik mə üçün səsini yəlməz xeyli çəkin. Onda biz yenə məsələn burada 5dirsə, biz bir dəndə çəkirik. Məsələn mən bir dəndə çəkəcəm bura hava zərrəciklərinin bir-birinə sıx yerləşməsini. Bu zaman daha yüksə təzlik mə üçün səs yaranır. Məsələn burada əgər səs təzli 5 etsə, mən altıncı çəkdim, oldu altıncı. Səhəm üzərində seçmə sıxlaşmaları göstərin. Demə bu sıxlaşmadır, çünki avazlər bir-birinə daha sıx yerləşib. Bu isə seyrəkləşmədir, çünki bir-birindən daha aralıq yerləşib. Həmçinin səsin yanal istiqamətində göstərin. Səsin yanal istiqamət. Bu amma hər kədi, hər zələcilə, eləcində, cəsində, kədə, istiqamətdə amma zərfçilərin hərəkəti hər kəs istiqamətə çünki səriətli seçmə sıxlaşma cisinin hər kə tərəf istiqamətdə hərəkət edirlər. Fərdişərinizi yoxlayın. Cümlələri verilmiş sözlərlə tamamlayın. Nigar Elin mərkəzində 512 hertz, hertz nəvaitə tezliyi, deməli, el mərkəzində tezliyi 512 hertz olan kamerton gördü. Ona çəkizlə yavaş vurduqdan, yavaş vurduqdan nə olur? Zil səsləşdiriləcək. Yavaş vurduqda zil səs çıxdı. Daha bəc vurduqda isə əvvəlki səslə eyni tonda, amma daha çox nə səs çıxacaq məkanında gur səs çıxdı. Necə bu fərqi kamertona daha çox enerji ötürülməsi ilə izah etdi. Evə biz dərsə başlanmadan da bunu demişdik. Aşağıdakı fikirlərin doğru və Ya yanlış olduğunu müəyyən edin. Hətcə 18 dəfə əksə hərəkət edibsə, bu hərəkətin tezliyi 8 Hz-dir. Doğrudur. 8 dəfə əlçədədirsə, deməli 8 Hz-dir. Deməli burada doğru seçirik. İnsanın eşitmə aralığı 20 Hz, years, 20000 Hz-dir. Xeyr, 20 Hz və 20000 Hz-dir. Bu yanlış cavabdır. Səsin güclülüyü Hertzlə ifadə olunur. Hertz vahidi ilə ifadə olunur. Xeyr, səsin güclülüyünün vahidi desibeldir. Yanlışdır. Hz tezliyin vahididir. Səsin tonu səs mənbəyinin materialından asılıdır. Bu da düzgün variantımızdır. Bizim tapşaqlarımızdan və dərsimizdən bu qədər. Digər videolarda da görüşərik. Həmçinin unutmayınca onlayn dəstəkdə iştirak etmək istəyirsinizsə, aşağıdakı WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, uğurlar.